1941-ci ildə Azərbaycan Dövlət Tibb İnstitutunu yenicə bitirmiş bu həkimlər əmək fəaliyyətinə çətin bir şəraitdə başladılar. Onların həyat yolu hərbi qospitallar və tibb məntəqələrindən keçməli oldu. İndi o vaxtdan 25 il keçir. Həmin məzunlardan biri Krupskaya adına doğum evinin baş həkimi Şamama xanım Ələkbərovadır. Qayğıkeş həkim yenicə dünyaya gələn körpələrin can sağlığı üçün uzun illər əmək sərf etmişdir. Ruxara Abdullayeva 20 nömrəli poliklinikanın baş həkimidir. Ruxara xanım dəyərli məsləhətləri ilə həkimlər kollektivinin böyük hörmətini qazanmışdır. Nurəli Bunyadov həyatını elmə həsr etmişdir. Əmək onu tibb elmləri doktorluq dərəcəsinə qədər yüksəltmişdir. Hörmətli alim, Bərpa Cərrahiyyəsi İnstitutunda çalışaraq zəngin təcrübəsini həvəslə gənclərə öyrədir. Ruhi əsəb xəstəlikləri dispanserinin həkimi Leyla Bəkilova və professor Əhməd Abbasquliyev də həmin buraxılışın məzunlarındandır. Foto şəkillərə baxdıqca keçmiş günlər bir daha yada düşür, həkimləri unudulmaz institut həyatına, tələbəlik illərinə aparır. Ölkəmizin uzaq şəhərlərində çalışan məzunlar da əziz günlərində iştirak edirdilər. 1941-ci il məzunlarının görüşü təntənə ilə qeyd olundu. Tibb elmləri doktoru Nurəli Bunyadov onların şərəfli həyat yolu haqqında danışdı. Yubilyarları Tibb İşçiləri Həmkarlar İttifaqının sədri Mirzəyeva, akademik Mustafa Topçubaşov təbrik etdilər.